Selamünaleyküm. Bu bizim payızın, bizim zonada mənim yetiştirdiğim, elhamdülillah yetiştirdiğim payızın meyveleri. Heyvadır. Bu mənim bacardıqlarım təkcə danışmaqdır, həm də iş görməkdir. Amma bizim yerli idarəçilik, xüsusən Talih Qaraşovun əmri altında olan idarəçilik üzərimizə nifrət qusur. İmkan vermək istəmir bizə yaşamağa. Niyə qardaş, mənə öz torpağımda yaşamağa niyə imkan vermirsiniz? Hə? Ay kənd icra nümayəndəsi, ay kəndin bələdiyyəsi, ay rayonun icra başçısı. Sizin idarəçiliğiniz altında cənab Talih Qaraşov, Cavanşir Paşazadə bizim kənd uçuruma yuvarlanır, uçuruma. Nə mədəniyyət qalıb, nə inkişaf qalıb. Məktəbimizdə uşaqlarımıza qan utdurursunuz, soyuq siniflərdə. Kimsə şikayət eləsə, dərhal sizin əlinizdən nə gəlsə onu eləyirsiniz. Buna niyə yaşamağa icazə vermirsiniz? İmkan yaratmırsınız bizə, nəfəs almağa. Cənab Talih Qaraşov, Cavanşir Paşazadə, üzərimizə niyə nifrət qusursunuz belə?